Salam əziz dostlar, hər birinizi xoş gördük. Bugün burada çox soyuqdur, səhər 12 dərəcə şaxta idi. Şaxtasıyla illər gözəldi, aylar gözəldi. Çünki Rəbbin yaratdığı əl işləri həmişə gözəl olur, amma onun münasibətə bizim ürəyimizdə və bizim də ona münasibətimiz fərqlidir. Allah bizi görəndə öz əl işlərini, sənət əsərlərini görür və sevinclə bizə baxır və biz Allaha necə baxırıq, hansı hisslərlə baxırıq, bu barədə istəyirəm biraz danışım və mən söhbətimə Haqqay Peyğəmbərin kitabından 1:9-dan başlayacağım. Ordular Rəbbi belə deyir: Çox şey gözlədiniz, budur az oldu. Az olanı da evə gətirəndə onları sovurdum. Nə üçün? Xaraba qalan məbədimə görə. Amma siz öz evləriniz üçün əlləşirsiniz. Bizim evimiz haradır? Dünya bizim evimizdir deyən bir deyim var, amma dünya bizim evimiz ola bilmədi. Bizə ev sahibliyi edə bilmədi. Çünki ölümlər, qanlar, xəstəliklər, uğursuzluqlar bizi hər cür problemlər əhatə edəndə bizim fəryadımız göylərə çıxır. Biz əldə eləyə bilmirik. Nəyə görə? Xaraba qalan məbədə görə. Məbəd bizim bədənimiz, bizim canımız deyilmi? Müqəddəs kitabda yazılır ki, Allah daşda, divarda yaşamır. Allah insanın ürəyində yaşayır. O Allahı biz ürəyimizdə necə yaşadarıq? Kimi dindirsən, möminlər, ateistlər xaric olaraq deyirlər ki, biz Allaha inanırıq, hər zaman qururuq, yaradırıq, yaxşılıq eləyirik və kimsə çox nadir hallarda deyə bilər ki, mən Allahı narazı saldım, mən günah işlətdim, mən bunları edə bilmədim və məşhur müqəddəs kitabda Farise ilə vergiyığanın duası var idi ki, biri özünü mömin sayır, biri günahkar sayır və günahkarın duası Allah tərəfindən qəbul olunur. Və biz bu günləri problemlərə üzləşməyimizin, xəstəlik tapmağımızın səbəbi də ruhani hücumlar deyilmi? Əslində Allah insanı sağlam görmək istəyir, sağlam yaradıb və xəstəliklər bizim xaraba qalan məbədimizin üzvlərindən biridir ki, biz bədənimizin, canımızın, işimizin qayğısına yaxşı qala bilmirik və biz Allahın padşahlığını bədənimizlə də, canımızla da, ürəyimizlə də, ağzımızla da izzətləndirə bilmirik və neqativ düşüncələrimiz, neqativ fikirlərimiz imkan vermir ki, biz pozitiv, nikbin adam olaq deyə ki, biz sevinirik. Hətta mən imanlılardan biri ilə söhbət eləyəndə dedim, nəyimə sevinim, hansı günümə sevinim? Mən dedim ki, 37-ci Zəburda deyilir ki, Rəbdən zövq al, o da səni öz ürəyinin istəklərinə çatdırsın. Dedi, necə zövq alım? Dedim, bəs ayaqların varmı, yeriyə bilirsən mi? Dedi, hə. Gözlərin baxırmı? Dedi, hə. Dedi, hamı baxır da. Dedim, sən hamı ilə özünü müqayisə edirsənsə, deməli sən burada uduzdun, sən burada məbədini xaraba qoydun, burada sən insanlarla özün arasında öz zehni ittihamını götürürsən və sən insanları düşünüb niyə bu eləmir, niyə eləmir deyəndə bütün bunlar səni Allahdan uzaqlaşdırır, sən vaxtını belə-belə fikirlərə sərf edirsən və müqəddəs kitabda 1-ci Şamuel kitabında gözəl bir məqam var ki, Şaulun Davuddan zəhləsi gedirdi, onu öldürmək istəyirdi. Deməli, Davud neçə dəfə imkan düşüb, dəfələrlə imkan düşüb ki, Şaulu öldürsün, amma onu öldürmədi. Dedi ki, mənim əlim Rəbbin məsih olunmuşuna qalxmayacaq və bu dəfə, bu 26-cı fəsildə də yenə o nizəsini, hər şeyini də Şaulun əlinə verir. Şaul deyir ki, bağışla, qayıt və orada belə bir dua var. Daha doğrusu, qoy bugün sənin canın gözümdə necə qiymətlidirsə, mənim də canım Rəbbin gözündə elə qiymətli olsun və məni hər bir çətinlikdən qurtarsın deyə belə bir dua etdi. Və mən bugün yenə sizə deyirəm ki, bugün sizin canınız qoy Rəbbin gözündə qiymətli olsun. Sizi hər bir xəstəlikdən, hər bir əzadan, hər bir əzabdan, hər bir ünsürlərdən, hər şeydən qorusun ki, orada Rəbb bərəkət vermir, lənət edir. Davud da eynən bizim kimi bu həyatda əziyyət çəkəndə Rəbbə üz tuturdu. O Rəbdən diləyirdi və dinclik alırdı. Amma
biz Davud'dan da üstün bir güzəştə malikik, privilegiya malikik ki, bu İsa Məsihdir, xilaskarımız İsa Məsihə biz müraciət edəndə o belə bir vəd eləyib bizə, Yəhyanın İncili 16:33-də, məndə sülhünüz olsun deyə bunları sizə söylədim. Dünyada əziyyətiniz var, amma cəsarətli olun, mən dünyaya qalib gəldim. Bugün, əziz dost, qalibiyyət sənin əlində, yanında, yaxınında deyilmi? Sən qalib gələ bilərsən, sən qalib Allahın qalib övladısan. Axı, İsa özü yazıb ki, sizi heç vaxt atmaram, əsla tərk etmərəm. O həmişə bizimlədir, o sənin yanındadır. Bugün ürəyini, qapısını döyür və o deyir ki, Kəlamda yazılıb ki, Məsihin məhəbbətindən bizi kim ayıra bilər? Əziyyətmi, sıxıntımı, təqibmi, aclıqmı, çılpaqlıqmı, təhlükəmi, qılıncmı? Romalılar 8:35. Bunun cavabı heç nə. Allah sizinlədirsə, sizə qarşı olan kimdir? Həmçini gəl unutmayaq ki, bu dünyada bəzi suallarımız var ki, bizim beynimizdə çaşqınlıq salır və Allah, səmavi atamız bu qarşılığın, çaşqınlığın, bu xaosun müəllifi deyil və 1 Korintlilər 14:33-də yazılır. Çünki Allah qarşılıqlı deyil, sülh Allahıdır, sülh qaynağıdır. Odur ki, biz gəlin yenə də kəlamda verilən vədlərə qulaq asaraq Filipplilərə 4:6-7 yazır ki, heç nəyin qayğısını çəkməyin, amma hər barədə xahişlərinizi Allaha dualarla, yalvarışlarla şükür edə-edə bildirin. Onda Allahın ağla gəlməz sülhü ürəklərinizi və düşüncələrinizi Məsih İsa'da qoruyacaq. Nə üçün Məsih İsa'da? Çünki heç kəs deyə bilməz ki, yol həyat və həyat mı? Həqiqət mənəm. Heç kəs deyə bilməz ki, sənin uğrunda öldüm, sənin uğrunda ölən, əlləri ayaqları deşilən. Bugün mən səni çağırır ki, mənə gəl, sığın mənə. Mənim ata ürəyimə, ata məhəbbətimə bel bağla. Əziz dostlar, məncə bu kiçik bir girişim sizə nəsə deyə bilər ki, hansı vəziyyətdə olursa olsun, şükür eləməyi öyrənin, şükür qurbanları gətirin. Allah şükürlər üstündə taxt qurur və şükür etdikcə də şükürə çıxırsınız, şükür içində olursunuz. Belədir, mənim də həyatımda belə çətinliklər olub, gözyaşları olub, o qədər böyük nalələr olub, ən böyük qalibiyyətim, ən böyük ucalığım Məsihin qabağında özümü alçaldıb onu yüksəltməklə olur və heç də mənim durumum sizin durumunuzdan belə də fövqəl təbii deyil. Mən bu əldə elədiyimin heç birini öz gücümlə, öz ağlımla, öz qabiliyyətimlə qazanmadım. Onu mənə müftə və lütflə İsa Məsih verdi. Gəlin Allahın padşahlığının lütfünə sahib olaq və onda həm girişimiz, hər çıxışımız, oturuşumuz, duruşumuz, əlimizin əməyi bərəkətli olacaq. Necə ki, qanunun təkrarında deyir ki, Allah göylərin zəngin qapılarını açıb sizin üstünüzə bərəkət yağdıracaq. Rəbbimiz İsa Məsih'in sülhü, lütfü, xeyir duası sizlərə bol-bol ehsan olsun. Sağ olun. Qoy indi mənim YouTube kanalıma da abunə olmağı unutmayın və istəyirəm ki, bu sözlər sizin evinizə, həyatınıza nəsə bir pozitiv enerji göndərdisə, sizi dirçəltdisə, onda Rəbb də sevinir, mələklər də sevinir, mən də sevinirəm. Ya Rəbb İsa Məsih, mənə qulaq asan hər bir kəsə bol-bol bərəkət ver, onları xeyir dualandır, onları bərəkətlə, lütfünlə onları qoru, hər işdə, hər çətinlikdə onların yanında ol. Kim evini sata bilmirsə, kömək elə evini sata bilsin. Kim evi ala bilmirsə, onun evlərini sən özün al, qur, ya Rəbbim. Necə ki, 127-ci məzmurda deyilir ki, bir evi Allah dikmirsə, bənnaların işi boşa gedir. Kimin canı ağrıyırsa dəva-dərmanlar və həkimlər ona yardım eləyə bilmirsə, ey həkimlərin həkimi, uzat o qüdrətli əlini, o insana şəffa ver. Kimin çörəyi yoxdursa, çörəyi çağır o evlərə, qoy çörəyi olsun. Kimin ürəyində sualları varsa, suallara sən cavab ver. Ya Rəbb İsa, səni çağırana heç vaxtı yox deməmisən
ve Yahya'nın İncili 15. fəsil 7. ayədə demisən ki, əgər məndə qalsanız, sözlərim sizdə qalsa, mənim adımla hər nə diləsəniz onu edəcəyəm. Səndə qalmağa bizə istedad, talant, qüdrət ver. Sözlərini yadımızda saxlamağa, ona əməl eləməyə bizə qüdrət ver. İsa Məsihin diri olan adıyla dua elədim və ürəkdən deyirəm ki, amin. Əziz dostlar, sağ olun, salamat qalın. Əgər bu videonu izlədinizsə, mənə yaza bilərsiniz. Kimin dua ehtiyacı varsa, yenə mənə yazın. Rəbb sizi bərəkətləsin. Amin. Məsihin özü və bizi sevib lütfi ilə əbədi cəsarət və xeyirli ümid verən atamız Allah sizi ürəkləndirsin, hər yaxşı söz və əməldə möhkəmləndirsin.